Çox əfsuslar ki, bu günləri biz burada, bu torpaqda, bu Muğan torpağında, bu təsərrüfatda kənd təsərrüfatı nazirinin heç bir dəstəyini hiss eləmirik. Yüksək məmurlardan istifadə edirik, vəzifələrinə su istifadə edirik, mənim torpağımı alıblar əlimdən. Buradan su axıdırlar Şaqaya, boşuna gedir. Buradan bayana heç bir nəhkim var. Ancaq buradan bağlayıblar ki, sizə su getməsin. Yəni, bunu yezid deyiləməz. Demək, kim harada istəsə orada kanalı doldura bilər, harada sizə aça bilər. Beləncinə haqsızlıq ancaq elə burada görünçə bilər. Burada da görünçür. Şaqaya axıdırlar suyu, dövlətin elektrik enerji sərf elədiyi, şirin kanala vurduğu suyu axıdırlar Şaqaya. Ancaq deyirlər ki, sənin heyvanın içməsin. Qəsdir. Yəni, qəsd odur ki, siz suyunuzu kəsmişik, buradan biz çıxaq, rədd olaq, çıxaq gedə. Bunlar yiyələnsinlər, bura indi bu torpağa özlərini hara aparacaqlar, bilmirəm. Heyvan gündə 5 dəfə su içir. Heyvan gündə, yan gündə 5 dəfə su içir. Heyvan az qalsın, bəlim yesin, ancaq kirli su içir gündə 5 dəfə. Yüksək məmurlardan istifadə edirik, vəzifələrinə su istifadə edirik, mənim torpağımı alıblar əlimdən. Kanalın qarşısını kəsiblər, baxın bulduz yerlə. Müəllimin durduğu yerdir. Əvvəl burdan böyük su axını gedirmiş. Burdan kəsiblər suyu, suyun qabağını və ötürüblər Şaqay deyilən kollektor ötürüblər. Bax, belə bir turba qoyublar, burdan ötürüblər, suyun qabağını kəsiblər. Halbuki, burayla gələn su bu kanallan. Heç bir, belə deyim, əkinə yararlı olan torpağa getmir, yəni. Nə vaxt alıb sizi torpağınızı əlinizdən? Elə bir 2018-i 7-dən 10-da aldı mənimdə. Öz başına gedir. Buranın? Hə, buranın. Neçə hektardır bura? Bura, mənə hamısı bir yerdə, elə bura arxamda, arxamda 86 hektar torpağı. 86 hektar. Nə dedi aldı yəni? Heç də deyil, gövrə sarıbı, gövrə qadərə yıldır. Kimdir o həmin adam? İş adamıdır, hökumət adamıdır? Həmin adam hökumət adamı, demədər. Yaqır baxsan, mənim gövrəsim, mənim torbamın varılması heç var. Demək, biz hər dəfə müraciət edib, su istədiyəcəm, bir dəfə turbanın bir başını bağladılar, sonra o birisi başını bağladılar, sonra prezident aparatına getdim, bir dəfə ora müraciət elədim ki, bizə su verin, ondan sonra turbağa vabşaya qazıb çıxartdılar. Su Melorasiya Komitəsinə müraciət elədim, ondan sonra gəldilər bura plaşat gələdər. Yəni, bir növ bizim müraciət elədiyimiz təşkilatlara meydan oxudular ki, siz kimsiniz, yəni bizə də onu bildirmək istəyirlər ki, gedin kimə deyirsiniz, deyin. Mən Qasımov Cavanşir Beykəsoğlu, 63 yaşım var mənim. 1982-ci ildə Timur Əzizovun akademiyanı qurtarmışam. Rusiyada kolxoz sədri işləmişəm və ondan sonra 10 il Kənd Təsərrüfat Nazirliyində müxtəlif vəzifələrdə işləmişəm. Qoyunçuluq şöbəsinin rəisi, heyvandarlığın analizi və proqnozlaşdırması şöbəsinin baş mütəxəssisi və müxtəlif vəzifələrdə çalışmışam. 2002-ci ildən Heydər Əliyevin, rəhmətli Heydər Əliyevin ümummilli lider Heydər Əliyevin çağırışı ilə özəl sektorda çalışıram və bütün qayəm, bütün istəyim Azərbaycanda kənd təsərrüfatının inkişaf etdirilməsi olub. Xüsusilə heyvandarlığın, südlü heyvandarlığın, qoyunçuluğun inkişaf etdirilməsi mənim özümün həm bir mütəxəssis kimi, həm bir vətəndaş kimi arzum və istəyim olub. Vaxtı ilə Salyan rayonunda Hacı Cəmalxan kəndli fermer təsərrüfatının qurulmasında iştirak etmişəm, agrokompleks qəbələrinin qurulmasında iştirak etmişəm, Tovuz Agronun qurulmasında iştirak etmişəm,
və o cümlədən hal-hazırda bu gündə Aqrəsəlan MMC-nin icraçı direktoru vəzifəsində çalışıram. Aqrəsəlan MMC-yə 7 milyon manatdan çox vəsait qoyulub. Və bu vəsaiti qoymağa biz davam edirik. Məqsədimiz qapalı qoyunçuluq yaratmaqdır. Azərbaycanın qədim qoyun cinsi olan Qarabağ qoyunun damazlıq təsərrüfatını yaratmaq istəyirik biz burada. Son illərə qədər bu məqsəd üçün çox böyük işlər görülüb, çox böyük əziyyətlər sərf olunub. Hazırda 5000 başa yaxın heyvan, 5000 başa heyvan saxlayırıq. Çox təəssüflər ki, son 5-6 ayda böyük problemlərlə üz-üzə qalmışıq. Yəni bu əsasən təsərrüfatın heyvanların su ilə təminatı ilə bağlıdır. Bizdən sonra 2016-cı ildə qonşuluqda bərqərar olan Azagro MMC ərazisindən keçən su kanallarını bağlayıb bizə su vermir. Suvarma sistemlərinin, dövlətin suvarma sistemlərinin olduğunu biz burada hiss eləyə bilmirik, görmürük. Heç bir dəstək yoxdur. Bugün pambıq əhməyə, pambıqa dövlət subsidiya verir. Ancaq qoyun saxlamağa sağ ol deyən yoxdur. Bugün hər birimiz süfrəmizdə qoyunun quzu ətinin kebabını axtarırıq. Ancaq quzunun necə saxlanmağı ilə heç kim maraqlanmır. Bu necə saxlanır, hansı şəraitdə saxlanır, bununla heç kim maraqlanmır. Bugün Azərbaycanda qoyunçuluq kütləvi surətdə məhv edilir. Qoyunçuluq, bugün çoban işləmək istəyən yoxdur. Onsuz da qoyunçuluq çox problemli bir sahədir. Çox böyük bir qoyunçuluğun problemləri var. Çox əfsuslar ki, bugünləri biz burada, bax, bu torpaqda, bu Muğan torpağında, bu təsərrüfatda kənd təsərrüfatı nazirinin heç bir dəstəyini hiss eləmirik. Heç bir kənd təsərrüfatı nazirinin olduğunu hiss eləmirik. Sovetlər dönəmində belə bir qanun var ki, qışlağın 3%-ni şumlaya bilərdin. Ancaq bu, o dövr kolxozların başqa kin sahələri vardı, orada öz yemə olan tələbatlarını oradan təmin edirlərdi. Ancaq bugünləri bizim bir qoyuna qış dövrü üçün 100 kilogram arpa, 120 kilogram ən azı ot tədarük eləməlisən, çox qoyunu qışdan çıxardasın. Ancaq çox təəssüf ki, bugün bunun bizim istehsal eləmə imkanımız yoxdur. Torpağı 3%-dən artıq şumlayırıq, olsa cərməyə yazırlar, cərmə edirlər ki, niyə artıq şumladım? Bunlar da azmış kimi. İndi də suyumuzu kəsiblər. İndi də qalmışıq susuz. Mən vaxtilə Kənd Təsərrüfatı Nazirliyində qoyunçuluqda işləyəndə 9 milyondan çox, 95-ci ilin, 90-cı ilin məlumatını deyirəm. 9 milyon yarım qoyun var idi. Onda Azərbaycan xaricdən bir dənə də olsun heyvan gətirmirdi. Qoyun da gətirmirdi, mal da gətirmirdi və ətlə də hamı təmin olur. Ancaq bugünləri biz Ukraynanın, Rusiyanın, Hindistanın, nə bilim, Gürcüstanın ətin, heyvanın gətiririk, ətin, oradan ət alırıq. Və buna kifayət qədər valyuta ölkədən çıxır. Kifayət qədər buna vaxt sərf olunur. Bugün biz öz ətimizi 20 manata alıqsa, bu 20 manat 20-si də bu ölkədə qalır. Ancaq gedib Gürcüstandan heyvan alıb gətirirsə, onun bizə qalanı o alverçinin 2-3 manat qazandığıdır. Qalan hamısı biz bugün Gürcünün kətçisinə verir və Rusun kətçisinə ödəyirik və harada hansı ölkədən gətirir sonra verir. Ona görə də biz səy göstərməliyik ki, öz heyvandarlığımızı inkişaf elətdirək, öz dövlətimizi, öz millətimizi inkişaf elətdirək. Bugün Azərbaycanda 10 milyon adam varsa, hesablayaq Azərbaycanda 20 dənə, 30 dənə kompleks var. Hərəsi də deyək ki, orta hesabla 10 ton, 15 ton su istehsal eləyir. Bugün kətlərin heç birisindən başa su getmir. Ancaq o komplekslərdən gedir. Və bunu adi riyazi hesablamaları hesablayaq görər ki, bir vətəndaşımıza biz bugünləri 100 qram da süd istehsal edə bilmir. Hansı ki, normal ölkələrdə uşağına 18 yaşına kimi hər gün 1 litr süd içməyə məcbur edirlər. Bu bizim gələcəyimizdir, sağlam ət bizim gələcəyimizdir. Biz gedirik, onun zibilini alıb gətiririk və ona valyut ödəyirik, o tapılmayan valyutanı ödəyirik. Və bu bizim öz gələcəyimizi özümüz məhv eləyirik. Bugünləri dövlət taxıla subsidiya verir, 200 manat, 220 manat, ancaq qoyuna nə verirlər? Qoyun bizim dədə-baba məsləyimizdir, qoyunçuluq bizim dədə-baba məsləyimizdir. Azərbaycanda 900 dənə qoyun cinsi olub, mən biləni. Və bugünləri o cinslərin heç birisi qalmayıb, hamısı qatış-qutuş olub. Heç bugün bizim Kənd Təsərrüfat Nazirliyinin işçilərindən soruşdur, heç onlar o cinslərin adını bilmirlər. Bununla təsərrüfat inkişaf elətdirmək olar, bununla nə eləmək olar? 2024-cü ildə biz elə problemlərlə rastlaşırıq ki, bunu danışmaq özü bir utancdır. Su kəsirlər. Bizim dədə-babamızdan kəndin başından su girib, əyağından çıxıb. Bugünləri
su kəsməklə bizi burdan qovub çıxartmaq istəyirlər. Beləçinə bu belə bir haqsızlıq olmaz. Bunu nə Allah qəbul eləməz, bunu nə bəndə qəbul eləməz. İndi çox güman ki, dövlət başçısının bütün bu gedən proseslərdən yəni bunu adiyyəti qurumlar məlumatlandırmır. Yəni bunu mən inanıram ki, cənab prezidentimizin bundan məlumatı olsa, bu hallar heç cürə baş verə bilməz. Ona görə də buradan fürsətdən istifadə edib prezidentimizə müraciət edirəm. Mən bilirəm ki, bugün prezident çox zaqrujinlidir. Onun beynəlxalq, yəni Azərbaycanın çox böyük beynəlxalq problemləri var. Qarabağla bağlı Azərbaycan elə bir yerdə yerləşir ki, bugün Azərbaycanda qlobal güclərin maraqları var, burada toqquşur və prezidentimiz də bunu çox uğurla, çox gözəl bunları hamısını balanslaşdıra bilir. Yəni, bugün valla adama da ayıb gəlir ki, mən Muğanda su problemini də prezidentə müraciət elə. Yəni, bəs onda bu qurumlar nəyə lazımdır? Əgər biz su üçün də 700 metrə məsafədən su aparmaq üçün bunun üçün də prezidentə müraciət eləyəcəksə, onda bu qurumlar nəyə lazımdır? 10 dəyə lazım var. 10 dəyə lazım da bu daxmada böyütmüşəm. Bu gördünüz bu daxmada. Mən illərlə çalışmışam ki, bu daxmanı təzələyim. Bəzi məmurlar mənə imkan vermir. Torpağımı əlimdən alıblar. Suumu da kəsiblər. Bax gördünüz bu kanaldır. Görsən qazı su yoxdur. Bir qurtum da su yoxdur. Sözdən su mən kənardan maşınla daşıyıram. Hasanacım mən maşınla daşıyacağam. Baxın, bax, mənim sahələrimə bax. Özləri üçün bəzi məmurlar mənim aldığım torpaqdan, özləri üçün 17 hektar o torpaqdan, 86 hektar torpaqdan 17 hektar bunlar qarpız əkib. Bir gün dövlətimizin siyasətini yerinə yetirmək üçün, yəni pamuqçuluq veriblər aqroparka bura. Yəni, bu səsələ pamuqçuluq inkişaf eləməlidir. Pamuqın yerinə bunlar qarpız əkiblər. Dolsun əkib, qarpız su içir, mən özüm sundan yanım. Bax, baxın, gör nə gündədir bunlar. Sundan qırılır o burada. Əziyyət çəkir biz. Heyvan gündə 5 dəfə su içir. Heyvan gündə yanan günü 5 dəfə su içir. Heyvan az qalsın, bəlim yesin, anda şirin su içir gündə 5 dəfə. O heyvanı saxlayır. Biz də aparır kənar yerdə su arır. Qərd etsələr məcbursən də heyvanı özü basır, özü zəhər olsa heyvan suyundan sonra içir. Nə qədər heyvanımız qırılır, sərəf olur. Gördüyünüz bu mənim bu torpaqlarımı yüksək məmurlardır. Yüksək məmurlardan istifadə edib, vəzifələrindən su istifadə edib, mənim torpağımı alıblar əlimdən. Bizim bu vəziyyətə düşməyimizə, bizim ölkə başçısı İlham Əliyevdən müraciət edirəm, ona xahiş edirəm ki, bizim işimizə əncam qılsın. Aqresiyaların MMC-yə ikinci, üçüncü yataqlarına, ondan başqa, bizdən başqa qonşu bir təsərrüfat var orada. İllər uzunu, son 70-80 ildir, bax buradan, bu yer altından, buradan yol altından turba keçirdi, o kanaldır, ora su içməli su gedir. Və bu su illər uzunu bu kanal işləyib, kolxoz dövründən, sovetlər dövründən bura işləyib. Ümumiyyətlə, bu massiv hamısı qışlaq massivi, dövlət qışlaq fonduna aid olan torpaqlar olub. Və bizim bu təsərrüfatlar da mənə qədər də, biz Səlyani, Aqresəlyani MMC burada bərqərar olana qədər, təsis olunana qədər də bizdən öncə də 50-60 il öncə bu kanal işləyib, burada su gedib, içməli su gedib. Yanvar ayından sonra, 24-ün yanvarından sonra bizim bu qonşu təsərrüfat, Azagro deyilən bu təsərrüfatdır. Bunlar burada torpağın təyinatını dəyişiblər, 190 hektar eşitdiyimə görə torpağın təyinatını dəyişiblər və bu kanalların, kanalı bağlayıblar. Bax, burada turba var idi. 700 turba vardı. Buradan bu Yeşkana deyirlər bu kanala. Buradan su keçirdi, yer altı ilə gedirdi. Gedirdi oraya ilə gedib ikinci, üçüncü yataqlarımıza heyvan harsa 2000 baş heyvan saxlayırıq biz orada. Bunun suyunu kəsiblər. Bu turbanı da buradan çıxardıblar. Faktiki bu günə qədər də nəticə odur ki, bizim kiməsə nə deməyimizin heç bir mənası yoxdur. Ona görə ki, bütün su ilə bağlı olan, kənd təsərrüfatı ilə bağlı olan bütün kənd təsərrüfat nazirinə qədər bütün qurumlara müraciət eləmişik. Çox təəssüflər olsun, əsuslar olsun ki, bugünkü günə kimi heç bir nəticə yoxdur. Cənab prezident dəfələrlə çıxışlarında, dəfələrlə o keçirdiyi müşavirələrdə orada yığıb o məmurlara dəfələrlə tapşırıb ki, kəndliyə, torpaqda çalışanlara yardım eləyin, onlara dəstək olun. Çox əfsuslar ki, bəzi məmurlar
tutduqları vəzifələrdən, qohumlarının tutduğu vəzifələrdən və digər əlaqələrdən şeyləyib kəndçinin boğazını şeylilər. Bu hal heç bir şeyə sığmır. Ona görə ki, bizim dədə-babalarımızdan qalma bir adətimiz var ki, yəni özü bir nəhli istəyirsənsə, qonşu iki nəhli istə. Çox əfsuslar olsun ki, bu günləri Azərbaycanda elə məmurlar tapılır ki, bax bu deyib kanalı görürsünüz, bu kanalı su kəsib, burada bunlar pambıq dəkir, qarpız dəkir, su var, sulayırlar hər şeylə və onların atxodu bizə gedir. Prezidentimiz sözünə sahib adamdır, sözünə sahib rəhbərdir. O deyirsə ki, insanları incitməyin, kömək eləyin, məmurlara tapşırırsa ki, hər dəfə insanlara kömək eləyin, dəstək olun. Demək, ancaq bəzi məmurlar onun tərsini eləyirlər. Bu gördüyünüz kanal 100 ilin kanalıdır. İndi bugün mənə salyan suvarma sistemləri deyir ki, arayış verir ki, komissiya gəlmişdi bura, İcra Hakimiyyətinin nümayəndəsi, Kənd Sərvay İdarəsinin nümayəndəsi və salyan suvarma sistemlərinin nümayəndəsi. Gəlib yekun nəticə qalır ki, bu kanal heç kimin balansındadır. Sən möcüzədir bu, 70 il, 80 il kanal fəaliyyət göstərir, bugün heç kimin balansındadır. Heç kim buna yiyə durmur. Hamısı bu məmurlar, yəni əgər balansında döyürsə bu kanal bunların, niyə görə o iki dənə bu kanal üstündə dövlətə məxsus, salyan suvarma sistemlərinə məxsus iki dənə nasos stansiyası var. Əgər bu dövriyyədə bu heç kimindirsə balansında, onda niyə buna kimsə yiyələnir? Bu su gedib də bunda, onda niyə kimsə buna yiyələnir? Kanal göydən düşmədi ki, bu möcüzədir. Yəni, bu salyan suvarma sistemlərinin verdiyi arayışa görə, anlayışa görə bu kanal göydən düşüb. Buna heç kim, nə Şor Kollektor İdarəsi yedirir buna, nə salyan suvarma sistemləri. Demək, bu kanal özündən peyda olub burada. Mən ömrümü, mən kənd sərvatının romantikəm, yəni mən bu sahənin bütün ömrüm bu sahədən çörək yemişəm. Millətmə də, dövlətmə də, öz ixtisasıma da hörmətim var, saygım var. Yəni, belə saygısızlıq olmaz, kənd təsərrüfatına bu qədər saygısızlıq olmaz. Hamımız büyünü sulda oturanda 100 adamın büyünü araşdırsın, birinin əlində pambıq şey yoxdur, köynək yoxdur, pambıq brizliyə elə yoxdur. Ancaq hamımız evimizə gedəndə, hamımız istəyirik ki, sulumuzun üstündə ət süd olsun, kənd təsərrüfat məhsul olsun. Yəni, bu qədərə qoyunçuluğa, bu qədərə heyvandarlığa, bu qədər saygısızlıq olar. Yəni, 7-8 milyon bura biz investisiya qoymuşuq. Bu təsərrüfə aqresiyalənim öncə bura 7-8 milyondan çox investisiya qoyub. İndi çəkib hamısını göstərərsiniz. Deyəsən, mən çox danışdım. Çox, nə bilim, deyir, çaxsaq başını ağrıdır, dərman öz üçündədir. Belə bir atalar misalımız var. Allah böyükdür. Lə havla və lə quvvətə əllə billah. Stop.